Herkese salam. Kanalıma xoş gəldiniz. Bugün mən acika reseptinin hazırlanma qaydasını sizlərlə paylaşacağam. İndi isə keçək acikanın hazırlanma qaydasına. Bunun üçün lazım olan ərzaqlar: 2 kiloqram pomidor, 800 qram qırmızı bolqar biber, 2 ədəd yaşıl acı biber, 2 baş sarımsaq və 0,5 kiloqram soğan. Video çox uzun olmasın deyə tərəvəzləri öncədən hazırlamışam. Əvvəlcə pomidoru ət çəkən maşından keçirirəm. Daha sonra soğanı, qırmızı bolqar biberini, yaşıl acı biberi və sonda sarımsağı ət çəkən maşından keçirirəm. Ət çəkən maşından keçirdiyim pomidoru, qırmızı bolqar biberini, soğanı, yaşıl acı biberi, sarımsağı tavaya töküb qarışdırdıqdan sonra qazın üzərinə qoyuram. Qatılaşana qədər bişirirəm və üzərinə duz, 40 ml duru yağ əlavə edirəm. Hazır olduqdan sonra sterilizə etdiyim 2 ədəd 700 qramlıq və 1 ədəd 350 qramlıq bankalara doldururam. Bankanın qapaqlarını 5-10 dəqiqə qaynar suda saxlayıram və salfetlə qurulayıb qapağı yerləşdirib möhkəmcə sıxıram. Digər bankaları eyni ilə bu qaydada hazırlayıram. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanalıma abunə olmağı unutmayın. Video ilə bağlı hər hansı bir sualınız varsa, rəy bölməsində qeyd etməyi də unutmayın.